Beynəlxalq təşkilatların nümayəndələrinin işğaldan azad olunmuş ərazilərə səfərləri davam edir. Bu dəfə Türk Şurası, Türk Soy, Türk Mədəniyyəti və İrsi Fondunun nümayəndə heyəti işğaldan azad olunmuş Ağdam şəhərinə səfər ediblər. Səfər Füzuli şəhəri ilə davam edəcək. Hal-hazırda bu üç beynəlxalq təşkilatın nümayəndə heyəti Ağdamın məşhur Cümə məscidinə gəliblər və Cümə məscidinin binası ilə yaxından tanış olublar. Nümayəndə heyətinə Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibi Bağdat Amreyev, Türk Soyun baş katibi Düsen Kaseynov, Türk Mədəniyyət və İrsi Fondunun prezidenti Günay Əfəndiyeva, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının baş katibinin müavini Qismət Gözalov, Xarici İşlər Nazirliyinin 2-ci Avropa İdarəsinin müavini Zamin Əliyev, Şuranın layihə direktoru Fərux Cumayev, Bobur Tağayev, Türk Soyun əməkdaşı Elçin Qafarlı, Türk Mədəniyyət və İrsi Fondunun əməkdaşı Afət Kazımbəyli və digər şəxslər daxildir. Hər zaman Azərbaycanın yanında olduqlarını bildirən Türk Soyun baş katibi Düsen Kaseynov tarixi abidələrin bərpa edilməsində də dəstək göstərəcəklərini bildirdi. Türk dünyasının əsas öhdəliklərindən biri Azərbaycandan olan qardaşlarımızın yanında olmaq və onlara dağıdılmış bütün tarixi və mədəni irsimizin qısa zaman ərzində bərpa edilməsinə dəstək göstərməkdir. Biz birlikdə güclüyük və hamılıqla bunun üzərində işləyəcəyik. Əsrlər boyu Azərbaycan xalqının və Türk xalqlarının yaratdığı sivilizasiyanın burada necə ölməyini gördükdə hiss edilən duyğuları çatdırmaq çətindir. Mən əvvəlcə də Azərbaycan Respublikasının prezidenti hörmətli İlham Əliyevə təbrik məktubu göndərmişdim. O zaman da bildirmişdim ki, Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının nümayəndələri mədəni irsimizin qısa zaman ərzində bərpa edilməsinə öz dəstəyini göstərəcək. Burada baş verən vəhşilik yalnız Azərbaycana qarşı deyil, bütün insanlığa qarşıdır. Əminəm ki, bu ərazilər bərpa olunacaq və burada biz ilk kömək edənlərdən olacağıq. Biz artıq bu 44 gün ərzində müxtəlif layihələr bununla bağlı həyata keçirmişik. İlk növbədə bütün bu tarixi, mədəni, dini abidələrin siyahısını tərtib eləmişik və onun əvvəlki vəziyyəti, indiki vəziyyəti, onların hamısını müqayisədə böyük bir hesabat şəklində hazırlamışıq və düşünürəm ki, yaxın günlərimizdə bu həm ictimaiyyətə də göstəriləcəkdir, nümayiş etdiriləcəkdir. Eyni zamanda da digər beynəlxalq təşkilatlara, beynəlxalq qurumlara, digər üz dövlətlərimizə hamısına artıq bu gedəcəkdir və dünya ictimaiyyəti bununla əlbəttə tanış olmalıdır çox yaxından. Bu bir tərəfdən. Digər tərəfdən əlbəttə ki, biz Beynəlxalq Türk Mədəniyyəti İrsi Fondu olaraq bəyanat vermişdik və bütün bu məsələlərlə əlaqədar, bu hadisələrlə əlaqədar biz bu cinayət əməllərini pisləmişdik və dünya ictimaiyyətini belə hallara, hallara göz yummamalarını, biganə qalmamalarını çağırmışdıq və həmçinin əlbəttə ki, indi Allah qoysa inşallah biz buranın dirçəlməsində, buranın bərpasında yaxından iştirak etmək niyyətindəyik və artıq bununla bağlı müraciətlər etmişik və onunla bağlı artıq gələcəkdə düşünürəm ki, burada gözəl işlər görəcək Azərbaycan hökuməti, Azərbaycan dövləti, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan başda olmaqla burada gözəl işlər görəcək və biz də Beynəlxalq Türk Mədəniyyəti İrsi Fondu olaraq, Beynəlxalq Təşkilat olaraq hər zaman Azərbaycana dəstək verməyə hazırlayacaq. Biz türk dilli xalqlar olaraq son 30 il ərzində və 44 günlük müharibə dövründə Azərbaycandan olan qardaşlarımızın yanında olmağa çalışmışıq. Qarabağ Azərbaycan üçün dəyərli bir ərazidir. Bu səbəbdən də biz hamımız birlikdə bu torpaqların bərpasında necə iştirak edəcəyimiz barədə düşünəcəyik. Nümayəndə heyəti Pənah Əli xanın məqbərəsinə də səfər ediblər. Xatırladaq ki, qonaqlar Ağdamdan sonra Füzuli rayonuna səfər edəcəklər.